Salam hörmətli tamaşaçılar. Açıq müzakirə verilişində sizi salamlayırıq. Sosial, iqtisadi və ictimai siyasi problemlərə həsr olunmuş bu verilişimizdə ilk olaraq Hesablama Palatasının fəaliyyətinin effektivliyi mövzusuna toxunacağıq. Qonaqlarımız ictimai vəsaitlərə effektiv nəzarət layihəsinin koordinatoru Sabit Bağırıq və İqtisadçı ekspertlər Kənan Aslanlı və Rəşad Həsənovdur. İlk sualım Sabit bəy sizədir. Hesablama Palatası nə işlə məşğuldur? Ümumiyyətlə onun funksiya və vəzifələri nədən ibarətdir? Hesablama Palatası Azərbaycanda dövlət maliyyəsi üzərində kənar nəzarəti həyata keçirən əsas institut, dövlət qurumudur. Ancaq mən istərdim ki, öncə bir layihəmiz haqqında qısa məlumat verin, yəqin ki, tamaşaçılar üçün maraqlı olar. Layihəmiz Avropa Birliyi tərəfindən dəstəklənir. Keçən il biz müvafiq müraciətlə çıxış etdik. Yəni, Avropa Birliyinin Azərbaycanda nümayəndəliyi bir müsabiqə elan etmişdi. Və həmin müsabiqənin predmeti o cümlədən, yəni onlar üçün maraq kəsb edən istiqamətlərdən biri məhz kənar auditin Azərbaycanda gücləndirilməsi məsələsi idi. Və biz də maraqlandıq bu məsələ ilə. Bir alyans təşkil etdik, yəni bir neçə təşkilat bu layihə üzərində işləyir. Bizim mən təmsil etdiyim sahibkarlığın və bazar iqtisadiyyatının inkişafına yardım fondu, İqtisadi Tədqiqatlar Mərkəzi, Qalib Bayram rəhbərlik etdiyi, öncədən Qubad Badoğlu, bilirsiniz ki, bu mərkəzin rəhbəri olmuşdu. İqtisadi və Sosial İnkişaf Mərkəzi rəhbəri Vüqar Bayramovdur. Daha sonra üçüncü təşkilat Azad İqtisadiyyata Yardım İctimai Birliyidir. Dördüncü təşkilat İqtisadi və Sosial Təşəbbüslərə Tərəfdaşlıq İctimai Birliyidir. Yəni, bu beş təşkilat adlarını çəkdiyi bu layihənin icraçılarıdır. Bir alyans olaraq, bir koalisiya olaraq. Layihəmiz 20 ay ərzində davam edəcək. Artıq təxminən bir il keçib başlanğıcdan və layihənin əsas məqsədi Azərbaycanda kənar auditin gücləndirilməsinə həsr olunur. Nəyi nəzərdə tuturuq biz? Öncə dövlət maliyyəsi haqqında yəqin ki, bir balaca bu anlayışla əlaqəli qeyd etməliyəm ki, bura dövlət büdcəsi ilk növbədə daxildir bu anlayışla, yəni dövlət maliyyəsi anlayışla. Ondan başqa büdcədən kənar fondlar var, misal üçün neft fondudur, sonra deyək, sosial müdafiə fondudur, bir sıra nazirliklər nəzdində fondlar var, onlar da prinsipcə dövlət maliyyəsinə aid olan vəsaitlərdir. Yəni, bütün bu dövlət maliyyəsi üzərində nəzarəti həyata keçirən ilk növbədə Hesablama Palatasıdır. Müəyyən funksiyalar bu istiqamətdə digər qurum tərəfindən, dövlət qurumu, məhz Milli Məclis tərəfindən həyata keçirilir. Amma ümumiyyətlə, dövlət maliyyəsinin auditindən biz danışırıqsa, kənar yox, daxili auditi hökumətimizin daxilində olan nazirliklərdən biri, konkret olaraq Maliyyə Nazirliyi həyata keçirir. Kənar audit, mən öncə qeyd etdiyim kimi, ilk növbədə Hesablama Palatası kimi nəzərdə tutulur, Hesablama Palatasının funksiyasına daxildir və bu orqan bildiyimiz kimi Milli Məclis tərəfindən formalaşdırılır. Bizim layihəmiz, yəni orada bir neçə komponent var. Yəni biz bu sahədə təkmilləşməni onda görürük ki, Azərbaycan qanunvericiliyi beynəlxalq standartlara daha da yaxınlaşmalıdır. Yəni, burada bir sıra beynəlxalq konvensiyalar var, deyək ki, Lima deklarasiyasıdır, bəyannaməsidir, Mexiko bəyannaməsidir, onların tələblərinə uyğunlaşdırılmalıdır. Bugün bir çox məsələlərə dair uyğundur, amma bu proses getməlidir. Yəni, qanunvericiliyin təkmilləşdirilməsi, ümumiyyətlə, daxili normativ sənədlərdir, onların təkmilləşdirilməsi,
ictimai qurumların, çünki ictimai qurumlar da bu kənar auditlə məşğul ola bilərlər və olmalıdırlar. Səbəbə biz bu məsələyə toxunacağıq, amma əvvəlcə biz müəyyən edək ki, Hesablama Palatası bugün nə işlə məşğuldur və öz səlahiyyətlərindən və vəzifələrindən yararlanıb effektiv fəaliyyət göstərə bilirmi? Rəşad bəy, İqtisadi və Sosial Araşdırmalar Mərkəzinin eksperti olaraq bu barədə fikirlərinizi eşitmək istərdik. Azərbaycanda Hesablama Palatasının yaradılması 2001-ci ildən qəbul edilmiş qanunla olubdur və bu 1999-cu ildə Azərbaycan Respublikası Hesablama Palatası haqqında qanun əsasında 2001-ci ildə Prezidentin sərəncamı ilə yaradılmış qurumdur Hesablama Palatası. Hesablama Palatası Sabit bəyin də qeyd etdiyi kimi dövlət maliyyəsini nəzarəti həyata keçirmək funksiyasını daşıyan bir qurumdur. Dünyada beynəlxalq təcrübədə belə deyək ki, ali audit orqanları gedir ki, Azərbaycanda bu Hesablama Palatası həmin ali audit orqanlarının funksiyasını həyata keçirən qurumdur. Qurum yaradılması müsbət addımdır, çünki Sovet Azərbaycanında və yaxud ümumiyyətlə Sovet dövründə belə bir təcrübə yoxdur və bu bir yenilik kimi və həm də çağdaş dövrünün uzlaşma ictimai nəzarətin, dövlət maliyyəsinin axınlarında ictimai nəzarətin təmin edilməsində bir müasir yanaşma kimi qeyd etmək olar. Bu, yəni müsbət tendensiyadır Hesablama Palatasının yaradılması, fəaliyyət göstərməyi. Əlbəttə ki, gənc qurumdur, müəyyən problemlər vardır fəaliyyətində, fəaliyyətin effektivliyində, maliyyə axınlarına nəzarət imkanlarının məhdudluğunda. Yəni, biz hesab edirik ki, Hesablama Palatasının bugünkü texniki imkanları, işçi heyəti ona imkan verməz ki, belə deyək ki, Azərbaycanın hazırda kifayət qədər geniş spektrli maliyyə axınları, imkanları vardır və Hesablama Palatasının qeyd etdiyimiz kimi texniki imkanları bunlara nəzarətə imkan vermir. Yalnız Hesablama Palatasının Naxçıvanda regional qurumu mövcuddur və digər regionlarda da bunun biz hesab edici olması işin effektivliyinə, fəaliyyətin daha səmərəli təşkil olunmasına müsbət təsir göstərə bilər. Ümumiyyətlə götürdükcə isə bu qurum müstəqil qurumdur. Dünya təcrübəsində də, Azərbaycanda da müstəqil qurumdur, lakin Milli Məclisə hesabatlı qurumdur. Yəni, bu əsas məqsəd nədir? Yəni, parlament xalq tərəfindən seçilir və Hesablama Palatası parlamentin və eyni zamanda dolayısıyla ictimaiyyətin dövlət maliyyəsinə, hökumətin fəaliyyətinə, maliyyə fəaliyyətinin nəzarəti, o maliyyə fəaliyyətin hüquqiliyini, düzgünlüyünü, effektivliyini, səmərəliyini araşdırır və nəticələri parlamentə təqdim edir. Lakin ümumiyyətlə, açıq hökumət layihəsində də Azərbaycanda bu layihə qoşulmuşdur və Hesablama Palatasının daxili nizamlanməsində də qeyd edildiyi kimi bu məlumatlar İctimaiyyətə də açıqlanması, araşdırmaların nəticəsinin istimaiyyətə də açıqlanması bir genişləndirilməlidir. Yəni, bu Milli Məclisə hesaba təqdim edildi və parlament bu hesabatdan istifadə etdi, iş yekunlaşmamalıdır. Ona görə biz hesab edirik ki, Hesablama Palatasının ümumiyyətlə məlumat alma və məlumat ötürmə mexanizmində bir az dəyişiklik etmək lazımdır. Belə ki, məlumat yoxlama aparılır. Yoxlamaların nəticələri təhlil edilir, yoxlamaların nəticələri parlamentə təqdim edilir. Hətta parlamentə təkliflər də hazırlanıb verilməlidir ki, burada baş verən nöqsanların aradan qaldırılması üçün hansı tədbirlər görmək olar və yaxud da ki, Hesablama Palatası bir qurum olaraq hansı təkliflər irəli sürür və sonda təhlil edilmiş nəticələr ictimaiyyətə də açıqlanmalıdır. Çünki biz əgər ictimai nəzarətdən söhbət edirsək, ictimaiyyətin, vətəndaş cəmiyyəti institutlarından, Hesablama Palatasının fəaliyyətindən və yaxud dövlətin maliyyə axınlarından xəbəri yoxdursa, bu hansı nəzarətdən söhbət gedə bilər? Burada indi bizdə bu müəyyən məlumatlar açıqlanır. Adətən Hesablama Palatası kollegial iclasların nəticəsində qəbul edilmiş qərarların hansı dövlət qurumlarında yoxlamaları aparacaqdır. Bu səbkidə məlumatlar ictimaiyyətə açıqlayır. Lakin sonradan yoxlamaların nəticəsi bir çox hallarda bu əldə etmək mümkün olmur. Təşkil edir ki, ümumiyyətlə bu barədə Hesablama Palatası fəaliyyətini daha inkişaf elətdirsin, mətbuatı öz saytını daha genişləndirsin, bu məlumatların ictimaiyyətə axınlılığını təmin etsin.
Ümumiyyətlə bu qurum qeyd etdiyimiz kimi, Sabit bəyin də qeyd etdiyi kimi həm dövlət büdcəsinə, həm büdcədən kənar fondlara, həm dövlətin belə deyək ki, hər hansı şəkildə, hər hansı faizlə payı olduğu, payçı olduğu, hətta şirkətlərə belə yoxlamalar, nəzarətlər təmin etmək hüququ vardır. Və yer gəlmişəm, bir şey də qeyd etmək istəyirəm ki, Azərbaycanda Hesablama Palatası öz iş planını hazırlayarkən qanunvericiliyə görə Azərbaycan Respublikası Prezidentinin, Azərbaycan Respublikası Milli Məclisinin və Milli Məclisin uyğun komissiyalarının təşriflərini, sorğularını nəzərə alır. Və daha yaxşı olar ki, bu beynəlxalq təcrübədə də çox geniş yayılıb, bu onun mahiyyətindən də irəli gəlir, Hesablama Palatasının mahiyyətindən də irəli gəlir ki, daha yaxşı olar ki, bura dördüncü bir, yəni vətəndaş cəmiyyəti institutlarının və yaxud şəxsən vətəndaşların və yaxud da maraqlı olan hər hansı bir tərəfin sorğu və təklifləri də Hesablama Palatasının iş planı hazırlanırken nəzərə alınsın. Bu maddə qanunvericilikdə öz əksini tapsın. Beləliklə də biz ümid edirik ki, yavaş-yavaş Hesablama Palatası inkişaf eləyəcək və Azərbaycanın belə deyək ki, Hesablama Palatasının fəaliyyəti və həmçinin Azərbaycanın maliyyə şəffaflığı beynəlxalq reyting agentliklərinin də indekslərində daha müsbətə doğru inkişaf eləyəcək. Rəşad bəy, artıq Hesablama Palatasının fəaliyyətinin təkmilləşməsi, onun effektivliyinin artırılması üçün təklifləri də qeyd etməyə başladı. Amma mən hesab edirəm ki, biz bir məsələyə də bir aydınlıq gətirək. Hesablama Palatası onun daşıdığı funksiyaları icra etmək üçün kifayət qədər potensialı varmı, Sabit bəy? Rəşad bəy bu barədə danışdı ki, texniki baxımdan demək hələ ki, təkmilləşdirmə arzu olunandır. Həm texniki baxımdan, həm deyək ki, auditorların sayı baxımdan. Bu bizim rəyimizdir. Amma onu da qeyd edim ki, biz bu təkliflər üzərində işi davam etdiririk. Yəni təkliflər bir neçə qrupa bölünür. İlk növbədə qanunvericilikdə nəzərdə tutulan dəyişikləri əhatə edən təkliflər, tövsiyələr. Daha sonra Hesablama Palatasının özünün normativ sənədlərinə aid olan təkmilləşdirmələr. Eyni zamanda biz tək Hesablama Palatası yox, bayaq qeyd etdiyim kimi, başqa oyunçuların da bu sahədə imkan və bacarığının artırılmasına dair müəyyən tövsiyələr hazırlayırıq, o istiqamətdə işlər aparılır. Yəni bu qədər. Bu tövsiyələrin də ictimaiyyətə təqdim edilməsi hardasa payız aylarında gözlənilir. Yəni biz bu paketi təqdim edəcəyik. Onu da qeyd edim ki, Hesablama Palatası ilə layihəmiz arasında müəyyən artıq əlaqələr yaradılıb, yəni görüşlərimiz olub Hesablama Palatasının rəhbərliyi ilə. Onlar da ictimaiyyətlə, ictimai birliklərlə bizim layihəmə əməkdaşlıq etməyə hazır olduqlarını ifadə ediblər. O məsələyə biz toxunarıq. Kənan bəy, Hesablama Palataları müxtəlif ölkələrdə müxtəlif adlarla, müxtəlif funksiyalarla fəaliyyət göstərirlər. Siz bu beynəlxalq təcrübəni öyrənmisiniz. Bizi əhatə edən ölkələrdə Hesablama Palataları büdcəyə və ictimai vəsaitlərə nəzarət edən orqanların fəaliyyəti nə dərəcədə effektivdir və onların nəticəsi, fəaliyyətin nəticəliyini ictimaiyyət necə qiymətləndirir? Təşəkkür edirəm. İlk öncə onu deyim ki, bu və digər ölkədə Ali Audit Qurumunun, yəni dövlət büdcəsi üzərində, dövlət maliyyəsi üzərində kənar auditi həyata keçirən bu müvafiq qurumları qiymətləndirərkən adətən beynəlxalq norma və standartlara əsaslanır. Bu norma və standartlar Ali Audit Qurumlarının beynəlxalq təşkilatı olan INTOSAI və onun müxtəlif regional təşkilatları EUROSAI və ASIASAI tərəfindən işlənib hazırlanıb. Burada iki önəmli bəyannamə var, hansı ki, sabit məlumatlara toxundu, Lima və Mexiko deklarasiyaları. Bunlara nəzər salanda görürük ki, sözün açığı beynəlxalq praktikada və bu ali, bu beynəlxalq təşkilatlar bu və digər Hesablama Palatasının işinin effektivliyini, səmərəliyini qiymətləndirərkən, nəticəliyini qiymətləndirərkən ən mühüm vurğu vurduqları məsələ nə onların o kifayət qədər resurslara sahib olmağıdır, nə onların adekvat maliyyə imkanları və s. Bunlar da önəmlidir. Amma ən mühüm məsələ müstəqillikdir. Lima deklarasiyasının açın vərəqliyi, Mexiko deklarasiyası elə adı da belə gedir.
aile adet qurumlarının müstəqilliyi üzrə Mexiko deklarasiyası. Lima deklarasiyasının isə önəmli hissəsi 5-6-cı maddələr xüsusən mən onlara toxunacağam, müstəqillik məsələsidir. Yəni bu məntiqdən çıxış edirlər ki, lap ola bilər ki bu ölkə yenidir, lap ola bilər ki burada imkanlar məhduddur. Amma önəmli olan müstəqildir. Qoy məhdud imkanlarla bu hesabatı hazırlasın, hesablanıb aldasın, amma müstəqil olsun. Kimdən müstəqil olsun dediyimiz zaman əsasən burada nəzərdə tutulur hakimiyyətin icra edici qanadından, yəni hökumətdən və hökumət strukturlarından müstəqillik. Və hesablama palatası, ali audit qurumu audit etdiyi, yoxlama aparacağı icra hakimiyyəti qurumundan, nazirlikdən, agentlikdən, dövlət şirkətindən və s. asılı ola biləcək bir vəziyyətdə olmamalıdır. Nə təşkilatı baxımından, nə funksional baxımından, nə şəxsi əlaqələr baxımından və s. və s. Ən mühüm məsələ budur. Təbii ki, bundan sonra artıq digər məsələlər gəlir. Digər hansı məsələlər gəlir? Bu və ya digər ölkənin hesablama palatasını qiymətləndirərkən. Digər çox önəmli məsələ əhatəlilikdir. Hesablama palatası dövlət maliyyə axınının hansı hissəsini nəzarət edə bilir? Çünki dövlət maliyyə axını bayaq qeyd olunan kimi yalnız dövlət büdcəsi deyil. Burada büdcədən kənar fondlar var. Burada yerli qurumların öz maliyyə axınları var. Burada off-budget operations deyilən o büdcədən kənar əməliyyatlar var. Yəni büdcədən kənar da, amma dövlət maliyyəsindən kənar deyil. Qonşu ölkələri soruşuruz. Baxın, bütün bu sahədə çox gözəl praktikaya malik olan Türkiyə təcrübəsini biz bu layihə çərçivəsində getdik, yerində öyrəndik. Və Türkiyədə bu qurum sayıştay adlanır, onların hesablama palatası belə deyək. Onun rəhbəri şəxsən bu layihə heyətini qəbul etdi, biz orada çox maraqlı görüşlərdə olduq. Hətta bu effektiv sayılə bilən bu Türkiyə sayıştayı belə onlar etiraf edir ki, bütün Türkiyə dövlətinin maliyyə axınının 85%-ni əhatə edə bilirlər. Yəni, əhatəlilik də bir çox önəmli məsələdir. Daha sonra toxuna biləcəyimiz məsələ isə bu hesabatlarda ünvanlıq və konkretlikdir. Məsələn, Azərbaycan hesablama palatasının hesabatlarına nəzər saldığımız zaman hansı ki biz qiymətləndiririk ki, onların məzmunu getdikcə təkmilləşir. Amma bir ünvansızlıq görürük, bir dağınıqlıq görürük. Müxtəlif ölkələrin təcrübəsində nəzər saldığımız zaman həddən artıq ünvanlı tapıntılar görürük hesablama palatasının hesabatlarında. Yəni onlar həddən artıq ünvanlı göstərir ki, dövlət maliyyəsindən hansı qurum, harda, hansı layihədə səmərəsiz istifadə edib və orada təqribən nə qədər maliyyə zərəri dəyib dövlətə. Və olduqca ünvanlıq. Yəni, mən bir neçə tədbirlərdə bunu nümayiş etdirmişəm. Almaniyanın bu ali audit qurumu var, bir qədər mürəkkəb adı var alman dilində, Bundesrechnungshof. Onların hesabatlarında o qədər ünvanlı göstərib ki, məsələn, nümunə göstərib ki, deyək ki, Nəqliyyat Nazirliyinin sifarişi ilə filan ünvanda tunel tikilib və bu tunel tikintisində əslində tuneli deyirə ehtiyac yox idi və həllini də göstərir ki, filan yol ayrıcılarında deyək ki, işıqforlarının sayını artırmaqla bu tunelin tikintisinin ümumiyyətlə ehtiyacı ortadan qaldırmaq olardı və göstərirlər ki, və bu olunmayıb, niyə olunmayıb, hansı mərhələdə kimlər səhvə yol verib, kimin məsuliyyətidir və əgər bu olmasaydı dövlətə nə qədər qənaət qalardı və olubsa nə qədər burada maliyyə israf olub. Yəni olduqca ünvanlı vətəndaş, ekspert və s. bu hesabatı oxuyanda artıq bilir ki, burada dövlət maliyyəsinin idarə etməsi hansı qurumda, hansı səviyyədədir və yanlışlıq, kənarlaşma varsa bu necədir. Bizim hesablama palatasının hesabatlarında bu ünvanlığı görmürük. Filan-filan məsələləri filan cür etmək məqsədə uyğun olardı kimi çox belə ümumi ifadələr yer alır. Bu da bir qədər ünvanı təbii ki, bizi ünvandan yayındırır. Və bu müstəqillik və qeyd etdiyim əhatəlilik məsələsini mən beynəlxalq praktikadan irəli gələrək ən önəmli bir məsələ kimi qeyd etmək istəyirəm. Bir qədər son olaraq da bu raundda son olaraq onu deyim ki, bayaq soruşdunuz Azərbaycan Hesablama Palatasının fəaliyyəti. Azərbaycan Hesablama Palatası səbəbini bilmirəm, amma bütün postsovet ölkələr içərisində yaranan ən sonuncu hesablama palatasıdır. Ən sonuncu hesablama palatasıdır və hesablama palatalarının dövlət maliyyə sistemində gücünü qiymətləndirən yeganə beynəlxalq demək, İndikator bizim də təşkilatın yerli tərəfdaş olduğu açıq büdcə indeksi təşəbbüsüdür. Açıq büdcə indeksi təşəbbüsü də Azərbaycanda hesablama palatasının, o cümlədən parlamentin dövlət maliyyəsi üzərində kənar ümumi şəkildə nəzarəti tam effektiv yerinə yetirmədiyini göstərir. Bir vacib əlavəni də mən etmək istərdim indi hesablama palatalarının fəaliyyəti və effektivliyi ilə bağlı. Bu da ondan ibarətdir ki, hesablama palatasının audit yoxlaması nəticəsində hər hansı bir pozuntu faktını tapması hələ kifayət deyil. Yəni, bu pozuntu faktı nəticəsində zəruri o ibtidai istintaqın, araşdırmaların və s. başlaması da önəmlidir ki, doğrudan da
varsa bir günahkar, o cəzalandırılsın və bu kimi hallara bir daha yol verilməsin. Bu baxımdan da Azərbaycanda bir boşluq var. Deyək ki, hesablama palatası yoxlamalar aparır, tapıntılarla bağlanırsa məlumatları açıqlayır, amma bunun sonrası ilə bağlı istimaiyyətdə məlumat olmur. Bu problemlərin ən gözəl çıxış yollarından biri, məsələn, Türkiyə təcrübəsində olduğu kimi, hesablama palatasına həm də zəruri olan o ibtidai istintaqı başlama və mühakimə etmə səlahiyyətinin verilməsidir ki, bu halda onlar yalnız məlumatları yaymaqla məşğul olmurlar, eyni zamanda o pozuntularla bağlı ilkin araşdırmalar apara bilərlər, bəzi ilkin sanksiyalar da tətbiq edə bilərlər. Türkiyənin bən qeyd etdiyi təcrübə ilə bağlı bu əsas məsələ hesablama palatalarının fəaliyyətinin qanunvericilikdə gücləndirilməsi, müstəqilliyin təmin edilməsi məsələləri öz əksini tapmalıdır ki, bu hesablama palatası bu funksiyaları yerinə yetirə bilsin. Bizdə qanunvericilikdə yalnız belə deyək ki, prokurorluq orqanlarına hər hansı baş vermiş pozuntularla bağlı müraciət edə bilər və prokurorluq orqanlarının məsələyə necə yanaşması artıq o sonrakı mərhələdir. Yəni hesablama palatasının artıq funksiyası orada bitir. Amma Almaniyada belədir. Məsələn, Almaniyada hesablama palatası hətta baş vermiş nöqsanlara görə hökumətin istifası məsələsini ortaya qoya bilər. Ondan sonra dövlət orqanlarının fəaliyyətinin, məsələn, dəyərləndirərkən hesablama palataları o informasiyaların almaq, informasiyaların açıqlılığı, maliyyə hesabatlılığının şəffaflığı məsələsinin Amerika təcrübəsində, məsələn, hesablama palatası öz rəylərini açıqlayarkən başdan hansı dövlət orqanı, əvvəlcədən qeyd edir ki, hansı dövlət orqanının maliyyə fəaliyyətini, maliyyə hesabatlığı nə dərəcədə şəffafdır. Və bütün bunları kompleksləşdirib Azərbaycanda gözəl bir model yaratmaq olar. Rəşad bəy, qarşımızda olan hesablama palatasının 2012-ci ilin fəaliyyət hesabatı əks olunur və onun son hesabatlarından biridir. Bu hesabatı necə dəyərləndirirsiniz? Maliyyə axınlarına effektiv nəzarət imkanları baxımından nə dərəcədə büdcə prosesinə, həm maliyyə axınlarının daxil olması, həm də xərclənmələri baxımından vəsaitlərə effektiv nəzarət olunurmu? Suala belə cavab verim. Hesablama palatasının öz fəaliyyəti haqqında hesabat verməyi müsbət aldı. Lakin Kənan bəyin də qeyd etdiyi kimi hesablama palatasının hesabatlarında da bir, həm rəylərində, həm də öz fəaliyyətini dəyərləndirməsində də hesabatlarında da bir ümumilik mövcuddur ki, burada konkret məsələlər, problemlərin həlli yolları daha yaxşı göstərilmir. Və burada həmçinin əhatəlilik məsələsinə toxundu Kənan bəy. Bu hesabatda da biz, məsələn, Hesablama Palatasının Azərbaycanın ehtiyat fondunun təxminən 75%-inə faizini özündə birləşdirən Dövlət Neft Fondunun fəaliyyəti haqqında hər hansı bir tədqiqatını, araşdırmasını, yoxlama təyin etməsini görmürük. Eyni zamanda, belə deyək ki, hazırda Azərbaycanda infrastruktur layihələrinin çox geniş həyata keçirilməsi səbəbindən dövlət büdcəsinin xərclənməsinin bir çox hissəsinin, böyük bir qisminin dövlət satın almalar üzrə dövlət agentliyi tərəfindən həyata keçirilməsi, tenderlərin həyata keçirilməsi vəsaitlər bu yolla xərclənir. Lakin bu hesabatlarda biz bu agentliyin də fəaliyyətinə hər hansı bir yoxlamaların təyin edilməsini, nöqsanların araşdırıb tapılmasını görə bilmirik. Amma ümumilikdə götürdükdə hesablama palatasının hesabatları, rəyləri ilbəil inkişaf edir. Hesablama palatası müəyyən artıq yeni belə deyək ki, yanaşmalar ortaya qoyur. Amma Kənan bəyin də qeyd etdiyi kimi açıq büdcə indeksinin o məsələlərə yanaşma tərzinə biz orada qoyulan sorğuların nəticəsində baxsa, məsələn, Azərbaycan Respublikasının Hesablama Palatası büdcə layihəsindən əvvəl heç bir açıqlama vermir. Halbuki büdcə layihəsi qəbul edilir, parlamentdə qəbul ediləndən sonra ona rəy verir. O, məsələn, Azərbaycan Hesablama Palatasının fəaliyyətində bir nöqsan olaraq qeyd edilir. Ondan başqa, vətəndaş kitabçası, vətəndaş büdcəsi kitabçası belə bir heç bir dərc etmir və məcbur dərc etmir ki, bu da vətəndaşların yenə də bayaq qeyd etdiyimiz kimi ictimaiyyətin məlumatlandırılmasına, müəyyən nöqsanların yaranmasına, problemlərin, hədlərin olmasına gətirib çıxardır. Buna görə də Azərbaycan Hesablama Palatasının öz hesabatına və yaxud da ki, digər rəylərinin ümumi yanaşmasının qiymətləndirilməsini Kənan bəy qeyd etdi. Açıq büdcə indeksi olaraq
42 bal qiymətləndirilir, 100 mümkün baldan 42 bal qiymətləndirilir və dünya üzrə bu 58-ci yerin də qərarlaşmasına səbəb olur. Bu onu göstərir ki, təkmilləşmə davam etdirilməlidir. Bunun həm texniki tərəfləri, həm qanunvericilikdə olan nöqsanlar aradan qaldırılmalıdır, həmçinin ictimai inam. Bu quruma ictimai inam təmin edilməlidir. Yəni, hətta Azərbaycan vətəndaşlarının bir çoxu bugün Hesablama Palatasının olduğundan və yaxud da Hesablama Palatası varsa əgər hansı funksiyaları yerinə yetirir, məlumatlı deyil. Hesablama Palatası öz fəaliyyəti haqqında hesabatlar dərc etsə və bunu geniş belə deyə, auditoriyada, mətbuatda yaymasa, bu fəaliyyətin nəticələri, effektivliyi, səmərəliliyi, onu məlumatlandırma imkanları məhdud olur. Mən belə 50% qiymətləndirərdim ki, Hesablama Palatasının hesabatları müəyyən məsələlərə əhatə eləyir. Bir əlavə istəsəniz, Hacı bəy, mən edim, o, yəni doğru bir təsəvvür olsun. Bu, qeyd olunan sənədlərdən vətəndaşın büdcə bələdçisi olduqca önəmlidir büdcə şəffaflığı baxımından, amma onun, o, Maliyyə Nazirliyinin səlahiyyətindədir, onu hökumət etməlidir, ümumiyyətlə, büdcə ilə bağlı vətəndaşın anlayacağı dildən. Hesablama Palatasının birbaşa səlahiyyətində deyil. Hesablama Palatası o pre-audit dediyimiz bir fəaliyyət apara bilər. Yəni, büdcə xərcləmələri ayrılmadan, xərclənmədən öncə, hələ büdcə prosesinin birinci fazasında, yəni büdcə layihəsi hazırlanarkən, yəni birbaşa o hesabları və s. köçürülməmişdən öncə o audit apara bilər, uyğunluq və maliyyə uyğunluğa audit apara bilər və hüquqli audit apara bilər və bunun bunun nəticələrini istimaiyyətə açıqlaya bilər. Təşəkkür edirəm. Və yaxud bir məsələni də qeyd etmək istəyirəm hesabatla bağlı. Bu hesabatlar hazırlanarkən daha yaxşı olar ki, hökumətə təqdim edilən, Hesablama Palatası tərəfindən hökumətə təqdim edilən hansı təkliflərin nəzərə alınmadığı sonda qeyd edilsin. Nə üçün nəzərə alınmayıb, bu belə deyək ki, buraxsın ictimaiyyətin müzakirəsinə, səbəbləri ictimaiyyət araşdırsın. O daha yaxşı olur, belə fikirləşirəm ki. Sabit bəy, vətəndaş cəmiyyəti institutlarının ictimai vəsaitlərə effektiv nəzarətin gücləndirilməsi, bunun daha da təkmilləşməsi ilə bağlı marağı aydındır. Bəs dövlət orqanları bu məsələyə nə dərəcədə adekvat münasibət göstərirlər? Siz bayaq qeyd etdiniz ki, Hesablama Palatası ilə bu sahədə müəyyən görüşləriniz olub layihə çərçivəsində. Nəyi gözləmək lazımdır növbəti illərdə? Bəli, görüşlərimiz olub rəhbərlik səviyyəsində və ifadə edilibdir ki, Hesablama Palatası maraqlıdır. İctimai vətəndaş cəmiyyəti qurumları ilə əməkdaşlıqda maraqlıdır. Və hal-hazırda bizim bir təklifimiz var. Biz demək təklif etmişik ki, Hesablama Palatası necə ki Milli Məclis qarşısında öz hesabatını təqdim edir. Yaxşı olardı ki, ildə bir dəfə vətəndaş cəmiyyəti qurumlarının qarşısında da bu hesabatı təqdim etsin, izah etsin. Bu da şəffaflığın artması demək, bu inamın bayaq Kənan bəy qeyd etdiyi, yəni ictimaiyyət tərəfindən bu quruma inamın gücləndirilməsinə xidmət edən bir addım olar. Biz gözləyirik ki, belə bir toplantı olacaq payız aylarının əvvəlində və düşünürük ki, Hesablama Palatasının bu tədbirdə iştirakı bu ilk təcrübə olacaq Azərbaycanda. İnşallah gələcək illərdə də bu təcrübə davam edər. Çünki çox vacibdir. Bilirsiniz, belə hesabatlar olmayanda, yəni vətəndaş cəmiyyəti qarşısında, vətəndaşlar qarşısında bu biganəlik aradan qaldırılmır. Sanki daha da möhkəmlənir. Mən təsəvvür etmirəm ki, deyək ki, Almaniyanın, ya Hollandiyanın, ya deyək ki, Britaniyanın hansısa yerli demək büdcəsi ilə orada yaşayan insan maraqlanmasın. Yəni maraqlanırlar, böyük maraqlar bizdən fərqli olaraq. Biz sanki bu dövlət maliyyəsinə yad bir, necə deyim, o mənbə kimi baxırıq. Bu sovetlərdən qalmış bir düşüncə tərzidir, məfkurədir. Biz bunu aradan qaldırmalıyıq, necəsə. Yəni bu çox ciddi problemdir, yəni mentalitetlə. O formalaşmış sovet vaxtı, formalaşmış mentalitetlə əlaqəli bir məsələdir ki, onu da biz gərək aradan qaldıraq ki, vətəndaşlarımız maraqlansın. Çünki dövlət maliyyəsi deyəndə biz başa düşməliyik ki, bu bizim vəsaitimizdir. Necə ki, cibimizdəkini
daima gündə neçə dəfə hesablı sahib yoxluyuruqsa büdcə vəsaitlərində o cür sayılmalı. O cür gündə yox, amma bir maraqlanmalıyıq. O cür neft fondu deyək ki, neft fondu haqqında məlumatlar kifayət qədər açıq, kifayət qədər yox, çox yüksək səviyyədə açıq neft fondunun web səhifəsində var. Kimsə maraqlanır mı? Nə qədər ölkə vəsait daxılır? Sanki bu bizimki deyil. Maraqlanmalıyıq. Əgər biz bununla maraqlanmırıqsa, demək, vətəndaş nəzarəti, ictimai birliklərin nəzarəti də zəif olacaq. Nəzarət zəif olanda da o vəsaitlər üzərində sərəncam həyata keçirən, onları istifadə edənləri demək, sanki əl qolu açılır. Bir o qədər sui-istifadələrə imkan yaradacaq. Əslində, bu verilişin də mahiyyəti bu ictimai marağın daha da gücləndirilməsi, ictimaiyyətdə bu marağa stimul vermək xarakteri daşıyır və hesab edirik ki, növbəti verilişlərimizdə daha ciddi nailiyyətlərə çatacaq. Bir dənə əlavəm vardır qısa şəkildə. Ümumiyyətlə, belə deyilir ki, dövlət maliyyəsi ilə bağlı informasiya, ümumiyyətlə, hökumətin bütün fəaliyyətlərlə bağlı informasiya və onların açıqlanması, onlara çıxış məsələsi vətəndaş üçün bir hüquqdur, dövlət üçün bir vəzifədir. Yəni, hüquq tələb oluna da bilər, olunmaya da bilər, amma vəzifə icra olunmalıdır. Dolayısıyla, o tələbin olmamağı müvafiq quruma o informasiyanı açıqlamamasına haqq qazandırmır. Yəni, bu da önəmli bir şeydir. Və hətta deyilir ki, bunu anlaya bilmək də vətəndaşın bir hüququdur. Yəni, vətəndaşın hüququdur ki, dövlətin açıqladığı informasiyanı anlaya bilsin. Dolayısıyla, onun anlaşıqlı bir şəkildə açıqlanması da digər bir məsələdir. Mən, Hafiz bəy, verilişin yəqin ki, sonunda bir şeylə qurulmaq istərdim ki, açığını deyək. Hökumətdə hesablama palatasının gücləndirilməsində, güclənməsində maraqlı olmayan qüvvələr var, az deyil. Amma biz ictimaiyyət olaraq, hər birimiz ayrı-ayrı vətəndaş olaraq, biz çox istəyirik ki, bizim hesablama palatamız doğrudan da güclü bir dövlət nəzarətçisinə çevrilsin, bu funksiyanın maksimum yerinə yetirə bilsin, onun potensialı, səlahiyyəti, imkanları, o cümlədən texniki artsın. Biz buna çalışmalıyıq və biz ictimai birliklər olaraq bu layihə çərçivəsində bax, bu tövsiyələri hazırlayıb verəcəyik ki, nəticəsində də dövlət maliyyəmiz bizim daha sənərəli istifadə edilsin. Təşəkkür edirəm hər birinizə. Hörmətli tamaşaçılar, bugünkü görüşümüzdə qonaqlarımız Sabit Bağırov, Kənan Aslanlı və Rəşad Həsənovun köməyi ilə biz Hesablama Palatasının fəaliyyətinin effektivliyinin artırılması yollarını müzakirə etdik. Gələn görüşlərə dək.